Bu peşe sahiplerinin yarattıkları geleceği de bizi işsiz koyabilir. Onların sayesinde her proses insan eli değmeden aparılacak. Rəqabətə yalnız robot mühendisleri tab getirecekler. Onlar geleceğimiz için tehlikedir, yoksa sermaye? Kiçik görünsə də insan əməyini əvəzləyəcək potensialdadılar. Gələcəkdə ya onlar işləyəcək, ya biz. Bu fərziyyədir, bəs həqiqət. Gedək robototexnika mühəndislərindən öyrənək. Bura Bakı Mühəndisliyi Universitetidir. İçərisində yüzlərlə robot hissəciklərinin avtomatlaşdırılmış qurğuların olduğu texnoparka sahibliyi edir. Texnoparkda robot hazırlamağın sirrlərini öyrədənlərdən biri də Rəhman Rəsulzadədir. İxtisasca elektrik mühəndisidir. Lakin Amerika Birləşmiş Ştatlarında təhsil alarkən təqaüddən kəsilməsi onun üçün tam fərqli kariyeranın başlanğıcı olur. Ya qayıtmalıydım, ya da orada tapıb, bir iş tapıb, işə düzəlməliydim və həmin vaxtı mənə bir təklif gəldi ki, bir robotexnika turnirlərində məşqçi olmağı təklif elədilər və dedilər ki, bir müəllim bir analıq məzuniyyətinə gedib və siz də onun yerində qısa müddətliyinə məşqçi ola bilərsiniz. Mənim hekayəm bununla başladı. Rəhman Rəsulzadənin bu yolda uğursuzluqları da az olmayıb. İlk dəfə çətinliklə şagirdlərini beynəlxalq turnirə hazırlaşdırarkən üzləşib. 1-2-3 Birinci ildə komandada çox təcrübəsiz idim. Komandanı yaxşı hazırlaya bilməmişdik və həmin ili 50 komandanın yarışdığı turnirdə 39-cu yerə çıxmışdı və xatırlayıram bugünə qədər də və şagirdlərimiz məni ittiham eləmişdilər ki, siz tamamilə səhv bizi istiqamətləndirmişsiniz. Həmin vaxtı mən məyus olmuşdum, amma daha sonra bu sahədə öz bilik bacarığımı dərinləşdirməyə çalışdım. Ölkəyə qayıtdıqdan sonra bir müddət ixtisasından uzaq düşür. Neft-qaz sənayesində çalışmağa başlayır. Lakin robotlara marağı onu bu sahədən çox uzaq qalmağa qoymur. İçimdə həmişə belə bir his var idi ki, bu sahəni ölkəmizə də mütləq paylaşmaq lazımdır, biliklərimi gənclərə ötürmək lazımdır və bu minvalla da mən 2015-ci ildə yerli universitetlərdə robotexnikanın tədrisini etməyə başladıq. Və daha sonraki illərdə robotexnika sahəsində gördük ki, bazı bilikləri tələbələrdə yoxdur və biz məcbur olduq ki, bu sahənin yaşını biraz daha aşağı düşürək orta məktəblərə. Beləliklə, Amerikada məcburiyyətlə başlanan yol onun Robototexnika Akademiyasını yaratması ilə nəticələnib. İndi xeyli şagird və tələbələri var. İlk robotunu isə nostalji hisslərlə xatırlayır. Dediyinə görə, onu hələ ölkə xaricində olarkən şagirdləri ilə ərsəyə gətiriblər. Məktəb çıxışı vaxtı uşaqların məktəbdə yolu keçməsi bir qədər təhlükəli idi. Hər gün bu prosesi polis müşahidə edirdi, polis gəlirdi, dururdu və məktəblər yolu keçirdilər. Biz bir bələdçi robot düzəltmişdik. Düzəltdiyimiz bələdçi robotu kənardan avtonom idarə olunurdu. Yolun kənarında əlində işarə verənlə dururdu. O işarəni qaldırırdı və heç kəs yolu keçmirdi və o işarəni aşağı salıb yolun ortasına keçdikdən sonra isə vətəndaşlar, tələbələr, şagirdlər keçə bilirdilər. Həmin o düzəltdiyimiz ilk qurğu da kifayət qədər maraqlı bir rezonans oyatmışdı.
İndi şagirdləri robot olimpiadalarında performansları ilə hər kəsi heyran edirlər. Hazırladıqları robotlar maniyələri dəf edir, havada uçur, tibbi yardım göstərir. Burada məsələn arxa hissədə robotlar görürük. Bunlar da dərs prosesində mi hazırlanır, yoxsa necə? Bilirsiniz, Bakı Mühəndislik Universiteti İKT laboratoriyası bir çox istifadə üçün istifadə olunur. Biz də eyni zamanda öz dərslərimizdə PLC proqramlaşdırma dərsində istifadə edirik. Bəli, burada robotexnika, mexanika, elektronika, elektrik dərslərində bu laboratoriya çoxca istifadə olunur. Tələbələrdə yəqin ki, gördüyünüz kiçik hissəciklərdən belə robotlar hazırlayırlar. Bəli, müxtəlif robotlar hazırlayırlar. Bəziləri proqramlaşdırırlar, bəziləri onlar mexaniki hissələrlə işləyirlər, bəziləri sensor hissələri və s. bunları danışdırmış olurlar. Robot mühəndisi elm, texnologiya, mühəndislik sahələri üzrə ixtisaslaşmış və bu sahələrdə əldə etdiyi biliklərlə bir mexaniki, avtomatlaşdırılmış bir mexaniki qurğu düzəldən, layihələşdirən və daha sonra onun insanın gördüyü və görə biləcəyi işlər, replikasiya, təkrarlada bilən bir qurğunu düzəldən mühəndisdən ibarətdir. Robot mühəndisləri robotu işləyənə qədər öz işlərini görür. İşlədikdən sonra onlar sadəcə robotun işləməyini izləyirlər. 2018-ci ildə Yaponiyada olarkən böyük bir fibrooptik kabellərin istehsal olunan zavodda bir günlük işləmə imkanı əldə etmişdim. Həmin prosesdə zavoda girərkən kənardan çox nəhəng bir zavod idi. Düşünürdüm ki, içərisində artıq minlərlə işçi olacaqdı və içəri girdiyim vaxt gördüm ki, çox az sayda bir mütəxəssis var. Xüsusi olaraq da mühəndis sayı kifayət qədər azdır. Robot mühəndisi cəmi 2-3 nəfərdən ibarətdir. Və mənim diqqətimi çəkmişdi ki, oradakı robot mühəndisləri kofe çayla birlikdə çox böyük qızğın istehsalat getdiyi bir vaxtda onlar çay içərək sadəcə proseslərin içərisində dolaşırdılar. Eric, raise your right arm. Robototexnika müasir səsdənsə də tarixi qədim zamanlara gedib çıxır. Avtomatlaşdırılmış maşınlar hələ antik dövrdən insanların əsas arzusu olub. Robot sözü isə ilk dəfə Çexiya yazıçısı Karl Čapekin yazdığı elmi fantastik əsərdə işlənib. Əsərdə bu kəlmə insana oxşar işçiyə aid edilib. Sonradan robot sözü müxtəlif avtomatlara da şamil olunub, əmək asanlaşdırdığı üçün sənayedə tələbata çevrilib. Hazırda dünyada 10 milyona yaxın sənaye robotu var. Bu, robototexnika mühəndislərinə tələbatı artırır. Məhsullarını daha rəqabətdə dayanıqlı bazara çıxartmaq istənilən qurum, şirkət, ölkələr robotexnikanın imkanlarından geniş istifadə edirlər. Bilirsiniz ki, son dövrlərdə, xüsusən yay aylarında yanğın hadisələri kütləvilik baş verir və burada insan tələfatına yol çıxarda bilir. Eyni zamanda xilas edicilərin həyatı kifayət qədər riskə atılmış olur. Bu proseslərdə də avtonom robotlardan, xilas etmə robotlarından istifadə oluna bilər. Azad olmuş ərazilərdə minaların təmizlənməsində yenə avtomatlaşdırılmış robotlardan istifadə oluna bilər. Hansı ki, robotlar müxtəlif quraşdırılmış minaların aşkarlanmasında və onların çıxardılmasında birbaşa bilavasitə dəstək ola bilər. Əlinurun bu sahəyə marağı isə hələ 8-ci sinifdə oxuyarkən qatıldığı olimpiyadadan başlayıb. Hazırladığı robot ikinci yerə layiq görülüb. Onun robotlarının sədası Kosta-Rikaya qədər gedib. Komandası ilk dəfə Azərbaycanı Dünya Robot Olimpiadasında təmsil edib. Robotexnika mühəndisləri daha çox robotlarla işləyirlər və çox vaxt müəyyən sifarişlər üzərində işləyirlər. Avtomatlaşdırılmış hərəkətləri üzərində bir robot düzəldirlər və o robotları müəyyən startaplarda və ya müəyyən şirkətlərə satdılar. Ümumiyyətlə, robotlar insanların gördüyü ağır işləri və ya asan avtomatlaşdırılmış işləri görürlər. Və bunlar insanların zədələnməsini, insanların ağır işlər görməsini qabağına alır. Bu da robotlara olan ehtiyacımızı artırır. Çünki nə qədər biz lazımlı işləri görsək, o qədər bizə faydalıdır. Lazımsız işləri robotlar görsə, biz o qədər vaxtdan
kazanmış olabilirik. Robototexnika mühendisi ixtisası əksər ölkələrdə bakalavr pilləsində yer alır. Bəzilərində sırf robot kodlaşdırılmasını əhatə edən sahələr var. Bununla yanaşı hər ölkədə oxşar profilli, kodlaşdırma və süni intellekt əsaslı ixtisaslar mövcuddur. Həmçinin robototexnika mühendisi olmaq istəyənlər üçün müxtəlif kurs və düşərgələr fəaliyyət göstərir. Elə bir dövrdə yaşayırıq ki, sürətli bir şəkildə bizim ənənəvi saydığımız ixtisaslar ixtisar olmağa başlayır. Onun yerini yeni ixtisaslar, yeni sahələr ortaya çıxır. Təkcə robot mühəndisi deyil, robot mühəndisinin özünün də yan sahələri var ki, o sahələrdə də gənclərimiz öz gələcək kariyeralarını müəyyənləşdirə bilərlər. Bu sahə ilə maraqlıdırsə həmin insan, məncə ilkin olaraq basit robotlardan başlamalıdır. Məsəl üçün Lego Mindstorms, EV3 və ya Arduino ola bilər. Bundan əlavə mexanika mühəndisliyi bu sahə üçün uyğundur, elektrotexnika mühəndisliyi bu sahə üçün çox uyğundur. Çünki siz bu sahədə həm robotlar düzəldirsiniz, sən də robotların necə işlədiyini öyrənirsiniz. Nəyə görə robot düz gedir, nəyə görə sağa dönür, sağa dönür, sensorlar nə işə yarayır, motorlar nə işə yarayır. Robototexnika mühəndisi birinci olaraq bu mexanika bazlı, yəni mexanikdir. Ancaq bunun üzərinə əlavə etmək lazımdır ki, həmin o mexanika mühəndisi eyni zamanda avtomatlaşdırmanı da yaxşı bilməlidir. Texnoloji qurğularının proqramlaşdırmanı da yaxşı bilməlidir. Sonra həmin robototexniki qurğuların informasiya mühafizəsini də bilməlidir. Yəni, bu bir kompleks, bir çox kursların, ixtisasların bir yerdə sintezini nəzərdə tutur. Ona görə də robototexnika mühəndisi çox universal bir ixtisasdır. Azərbaycanda robototexnika və mexatronika adında bir neçə istiqamətdə, bir neçə universitetdə belə bir ixtisaslar var. Bundan əlavə də ixtisası mühəndis olan kompüter mühəndisi, elektrik mühəndisi, mexanika mühəndisi kimi sahələrdə ixtisaslaşmış istənilən gənclər bu sahədə öz bilik bacarıqlarını artıraraq gələcəkdə robot mühəndisi istiqamətində hazırlaşa bilərlər. Burada hal-hazırda texniki laboratoriyadır. Burada biz çox praktiki işlər görə bilirik. Robotik qol məsələn hətta burada var. O nə üçün istifadə olunur, hansı proseslərdə? Bilirsiniz, robototexnikada adətən manipulatorlar, bir də mobil robotlar olur. Bu mobil robotlara biz adətən avtomobillər və s. aid edirik. Hansı ki, bu robot qollar manipulator robot sinifinə daxildir. Burada sənayənin müxtəlif belə deyək, çeşidləmə, müəyyən bir əşyaları bir hissədən başqa bir yerə qoyma, rəngləri çeşidləmə və s. kimi bir çox işlərdə istifadə oluna bilər. Misal üçün, bura biz baxsaq, burada müxtəlif ağır sənayədə istifadə olunan hissələri götürülməsində bu robot qol vasitəsi ilə həyata keçirilir. Qol vasitəsi ilə o gəlir, bunları götürür, çeşidləyir, müxtəlif hissələrə qoya bilir. Əbdülrəhman isə elektronika mühəndisliyi üzrə təhsil alır. Hazırladığı robot Technofest 2022-də birinci yeri tutub. Hərbi sənayi robotlarına xüsusi marağı var. Baku Skills B kateqoriyasında birinci dərəcə. Bakı Mühəndisliyi Universitetinin Red komandası. Ağlımızda var idi ki, Technofest-ə hərbi bir robotla çıxaq. Onun üçün biz hərbi kuryer hazırladıq, hərbi kuryer Red komandası olaraq. Əsgərlərə qida vasitəsi, döyüş ləvazimatları falan belə şeylər çatdırırdı. Eyni zamanda da üzərində kəşfiyyat xarakterli kamera var. Kamera düşmənin səsini yazmaq, şəklini çəkib bazaya göndərmək kimi qabiliyyətlərə malik idi. Technofest-in münsiflər heyəti tərəfindən çox böyük maraq gördü bizim robot. Bütün detallarını 3D printerdə özümüz hazırlamışıq, yəni dizayn falan, hər şey. PCB plataya qədər hamısını özümüz hazırlamışıq. Robototexnika mühəndisi bir çox dəqiq elmlərə yiyələnməlidir. Birinci növbədə fizika, riyaziyyat kimi dəqiq elmləri bilməlidir. Sonra isə mexatronika sahəsini yaxşı bilməlidir, mexanika sahəsini.
Ölkəmizdə robototexnika mühəndisi üçün proseslərin avtomatlaşdırıldığı istənilən sənaye müəssisəsində iş imkanı var. Bu şəxslər ayrı-ayrı kurs və universitetlərdə robot texnologiyasının tədrisi ilə də məşğul ola bilərlər. Azərbaycanda robototexnika sahəsinin inkişafı bir qədər ləng, yavaş işləyir. Bunun ən başlıca amili ondan ibarətdir ki, insan kapitalı lazımı səviyyədə deyil. İkinci amil ondan ibarətdir ki, biz Azərbaycan ölkəsi olaraq xaricə məhsul istehsal edib çıxardan bir ölkə və ya xüsusən texnoloji avadanlıqlar, avtomobil sənayesində məhsul xarici ölkələrə satmırıq. Bu da robototexnika ilə birbaşa asılı olur. Azərbaycanda robototexnika sahəsində tələbat son 5 ildə yetərincə artıb. Hətta onu deyə bilərəm ki, biz bu sahədə offline, offline və ya online da işləyə bilərik. Misal olaraq deyə bilərəm ki, 3D printerlər vasitəsilə və Arduino setlər vasitəsilə biz müəyyən robotlar düzəldə bilərik və online ticarət platformalarında öz məhsullarımızı sata bilərik və sifariş qəbul edə bilərik. Bununla əlavə də yerli şirkətlərimiz, əgər bizdən müəyyən işləri görən robotlar sifariş versələr, biz onları da rahat şəkildə quraşdırıb onları sata bilərik. Növbəti 10 ilin prognozunu indidən müəyyənləş, prognozlaşdırmaya çalışsaq, deyə bilərik ki, bir çox artıq yerli müəssisələr belə robot texnologiya sahəsindən çoxca istifadə edəcəklər. Bunların ölkəmizdə nəzər yetirsə, kənd təsərrüfatı sahəsində çox böyük, geniş potensialı var. Xüsusi olaraq da heyvandarlıqda, yığım proseslərində, bir çox sahələrdə robototexnikadan istifadə oluna bilər. Bundan əlavə, tibb sahəsində kifayət qədər robototexnikadan geniş istifadə etmək mümkündür. Burada əməliyyat prosesləri, müxtəlif avtomatlaşdırılmış qurğuların tədbiqində istifadə oluna bilər. Əksər ölkələrdə robotlar iş yerlərində insanları əvəzləməkdədir. Məsələn, Cənubi Koreyada hər 10 min işçiyə 850-dən çox robot düşür. Ən çox iş imkanları isə avtomobil sənayesi yüksək inkişaf etmiş dövlətlərdədir. Hətta məşhur avtomobil markaları insan əli dəymədən istehsal olunur. Yaponiya, Çin, Amerika Birləşmiş Ştatları, Cənubi Koreya və Almaniya istehsalatda robotlardan istifadəyə görə ilk sıralardadır. Amerika yenilikcə mikrorobotlar kəşf edilmişdi və bu mikrorobotları insan bədənində istifadə etməyə çalışırlar. Bu sayədə müəyyən xəstəlikləri aşkar edə bilirlər. Yaponiya, Almaniya və Amerika kimi ölkələr bu sahədə daha çox yatırım ediblər. Yatırım edildikdən sonra da yəni nəticəsini görüblər həqiqətən. Dünyada bir çox ölkə süni intellekt və robotlar üzərində inkişaf eləməyə çalışır. Çünki bir çox ölkə inanır ki, dünyanın gələcəyi bu iki nüans üzərində qurulub. Mən robotsuz bir gələcək düşünə bilmirəm. Robototexnika mühəndisinin maaşı təhsil səviyyəsi və bacarıqlarına görə müəyyənləşir. Avropa ölkələrində bu sahə üzrə əmək haqqı 64.000-96.000 dollar arasında dəyişir. Həmçinin müxtəlif qrant layihələr əsasında gəlir əldə etmək mümkündür. Robot mühəndisi ümumiyyətlə dünyada kifayət qədər populyar ixtisaslar arasında yer alır. Onlar ümumi statistikada təxminən dünya qərb bazarında götürsək, 110 min illikdən 210 minə qədər onların aylıq illik qazancları nəzərdə tutulubdur. Robot mühəndisləri bir çox sahədə pul qazana bilər. Robotun dizaynında, layihələndirilməsində, onun quraşdırılmasında, ümumi olaraq ilkin layihələndirmə prosesində, tətbiqində, daha sonraki proseslərdə, onun konsultasiyasında və s. həmin hissələrdə müəyyən qədər belə deyək, öz məvaciblərini qazana bilərlər. Əgər siz startapa başvursaz, əgər o startap layihəsi xoşlarına gəlsə, bu zaman müəyyən vaxt ərzində qazanırsınız, amma standart işlərindən də, yəni standart maaşla da siz maaş qazana bilərsiniz. Startaplarda verilən bu mükafatı heç də az deyil və digər tərəfdən də standart maaşlar heç vaxt az olmur. Robototexnika mühəndisindən tələb olunan əsas şey yaradıcılıqdır.
Bununla yanaşı araştırma, analiz, kodlaşdırma bacarıqlarına sahib olmalıdırlar. Bu sahədə ən çətin iki tərəfi var məncə. Birinci tərəfi robotların kodlaşdırılmasıdır. İkinci tərəfi də robotların parçalarının bu kodlara uyğun yazılmasıdır. Çünki əgər sizin qəşəng bir kodunuz varsa, amma robotunuz düzgün yığılmayıbsa, kodlar effektsiz qalacaq. Və ya əksinə, robotlarınız düzgün quraşdırılıb, amma düzgün kod verilməyibsə, yenə istədiyiniz hərəkəti əldə edə bilməyəsiniz. Bu səbəbdən məncə bu iki nüans ən çətin nüanslardır. Məhəmməd Hacıyev isə bu sahənin ən çətin tərəfini seçib. O, sırf robotların proqramlaşdırılmasına məşğuldur. Şagirdlərə bunun sirrlərini öyrədir. Yazdığı kodlar və müxtəlif sensorlar vasitəsilə robotlara hərəkət verir. Əsasən, proqramlaşdırma deyəndə insanların ən çox ağına gələn sadəcə oturub kompüterin qarşısında olmaqdır. Sadəcə robotexnikada olan proqramlaşma dediyimiz hər hansı bir qurğu ilə proqramlaşdırmanı inteqrasiya edirik. Əldə etdiyimiz nəticə isə odur ki, yazdığımız proqramı quraşdığımız qurğuya ötürmək və onun idarə edilməsini təmin etməkdir. İstifadə edilən proqram təminatları müxtəlif ola bilər. Hal-hazırda son dövrün tələblərinə uyğun olaraq, məsəl üçün, Scratch oyun animasiya proqramlaşdırılmasıdır, oyunlar hazırlanır və bunun vasitəsilə müxtəlif Lego robotlarla kodlamaq mümkündür. Çeşidləmə hissələridir. Birisi robotexnikada əsasən sensorlardır, aktuatorlardır və onların arasındakı proqram əlaqəsidir. Xüsusən də sənayədə ən çox tələbat olan sahələrdən birisi də çeşidləmə prosesləri. Məhsulların bir hissədən digər hissələrinə ayrılması üçün çoxlu sayda insanlar ora cəlb olunur və bu prosesləri 1-2 proqram vasitəsilə həll edə bilirlər. Burada tələbələrimiz müxtəlif proqram təminatlarını yazaraq və sensorlarla bunları idarə edərək bu çeşidləmə proseslərini testlərdən keçirirlər. Çox sağ olun, Rəhman bəy. Minnətdaram. İşiniz avan olsun. Təşəkkür edirəm. Deyirlər, robotların sayı çoxaldıqca insanlar işsiz qalacaq. Onlar hər sahədə bizi əvəzləyəcək. Robot mühəndislərinə isə həmişə ehtiyacı olacaq.